Bugün toplaşmışıq. Sədrin mədəniyyət məsələləri üzrə müavini Yoldaş Rızayevin ad gününü qeyd edir. Düzdür, Məhərrəmlik ayıdır. Məhərrəmlik ayı olmasına baxmayaraq biz kiçik bir məclis eləyirik. Elə bir təntənəli deyil, ehsandır, fərqi yoxdur. Allah ad günü mübarək eləsin, xoş günlər qismət eləsin, gün o gün olsun, nəvələrin toyuna yığışaq, şad günüyə yığışaq həmişə. Allah xoş günlər qismət eləsin. Çok sağ olun. Çok sağ olun. Ben de hoş geldin diyelim hamımıza. Çok sağ olun. Vasmelim. Hoş gelmişsiniz, dua etmedim. Berze Teşkilatı'na. Konağımızda Teyyar Müəllim şəhərində qonaqdır. Teyyar müəllim haftada bir defa olur. Hamınız sen hoş gelmişsiniz. Həmişə belə birlikdə şad günlərimiz olsun. Qar yağdı, necə oldu? İnşallah. Həmçinin oturdu. Üzbəyiz oturdu ha. Yox, yanımda da. Ne üzbəyiz otursun da, yıkılmaz o, yıkılmaz o öğrenir. Ha. Bak geçip Arkası da şarsan. Ya, o hem de otursa yıkılsa da kanala yıkılır. Ha, bu defa məhkəmələrdə çıxardı. yıkılma. Sonra xitam eləyəcəklər ki, tapa bilmədik. Allah günü mübarək eləsin. Amin. Şad günlər qismət eləsin. Amin, amin. Çəkilişi aparır Rasim Babay. Ad günü olan bir müğənni, Teyyar müəllim heç səsini göstərməməlidir. Göstərəcək də, qoy yemək İnşallah gəlsin. qoy hələ bir Yemək başlamamış səsini də göstərəcək. yolları bir yanmasın. Ha. Yox, onu istəmirik. Biz canlı olaraq gözümüz görməlidir. Bu, onu dillendirmək üçün gərək əvvəl Asməlim oxuya ki, sonra bir Asməlim oxuya. Nəmin var. Ha, sizə bir şey deyim. Nəmin toyu. Demək, Səkinə bacının oğlunun toyunda gələndə biz yollar bağlı idi. Düğün də dedilər, yollar bağlı olacaq. Onda Cənab Prezident Şuşadan qayıdırdı. Gəldik, biz toya çatdıq. Toyun şirin yerində Asim müəllim dedi ki, ha, bu Səkinə gözümə dəymir. Ha, bu Səkinə gözümə dəymir. Dedim, o da Səkinə deyir o. O dəyişilib başqa Sonra bir geldi yanında oturandan sonra dedi bu iyi. Dur, yerine baktım, buyurdu, bir oldu, üstüm oturdu. Biz daim belə görmüşük yani. Allah təkiyle günləri çok qismət eləsin. Səslə, bu oldu. Şəxsən mən də tanımırdım. Ben diqqətlə baxandan sonra tanıdım. Bizdə bir şəhid atası var. Su Kanal İdarəsinin müdürü verirlər. Demək bu İşıq İdarəsində işləyirdi. Keçən il bu vaxtlar idi. Mən gedəndə belə gördüm bu şəhidin plakatının böyrü, başı zibilxanadır. Saxladım maşını düşdü. Başçı yox idi, birinci müavinə vəziri. Zəng elədim birinci müavinə, salam, hala buranı. Dedim mən falan yerdə durmuşam. Ha, buranı zibilxanaya çeviriblər, mən bu nə deməkdir filan. Dedi bu gün 6-cı gündür, birinci gün Allah qoysa oranı görsün, tanımayacaq. Dedim yaxşı. Birinci gün işe gəlmədim, düz getdim oraya. Getdim gördüm, traktör, nə bilim, maşın filan təmizləyirlər. Təmizlədilər gül kimi. Sonra biraz da ara sıra gətirdilər, zibil tökdülər ora. Orada dəmir var idi belə, içəri atmırdılar, çöl atır. O dəmiri zad da söktürdüm oradan. Yol gedir, yolu da təmizlətdirdim, elədim hazır. Sonra bunu götürdülər, verdilər Su Kanal İdarəsinə müdür. İndi oranı özünün əlində maşını texnikası var, təmizlətdirilir. Hər gedəndə baxıram, görürəm gül kimi tərtəmiz. Bir dəfə mənə müraciət edir, dedim mən